Salam Babək bəy. Belə bir sual verim də, Zülfiyə xanımın hansı xüsusiyyətini deyə bilərsiniz ki, biz tamaşaçılar bilmirik? Yemək bişirmə xüsusiyyətini. Yaxşı yeməklər bişirir, ancaq evdə bişirir. Tərifləyirsiniz yoxsa yox? Yox, təbii ki, tərifləyirəm, təbii ki. Xoş gəlmisiniz, buyurun. Xoş gəlmisiniz, necəsiniz? Sağ olun, Allah razı olsun. Enarə xanım, belə bir sual verim. Tutalım ki, işiniz çoxdur, amma ki, deyirsiniz ki, yox, mən getməliyəm. Hansı xüsusiyyəti Zülfiyə xanımın sizə bura gətirib? Valla, ümumiyyətlə, Zülfiyə xanımda olan mənəvi dəyərlər var. Yəni, bir insan kimi, bir ümumiyyətlə, yaradıcı sənətkar kimi. Ümumiyyətlə, Zülfiyə xanım elə bir insandır ki, onun çağırışına gəlməmək özü bir günahdır. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz, gözəl xanım, Cığatel xanım. Xoş gördük, hər vaxtınız xeyir olsun, sabahınız xeyir olsun. Necəsiniz? Çox sağ olun, təşəkkür edirəm. Belə bir gözəl məkanda, gözəl xanımın ad günündə adam necə olar sizcə? Bax, Cığatel xanım, olub mu aranızda Zülfiyə xanımın söz-söhbət olsun? Və kim barışıb birinci? Barışıq atdığını kim atıb? Bilirsinizmi? Bu elə sualdır ki, bu nə Zülfiyə xanım sözlü qaplı adamdır? Elə bir insan yoxdur ki, Zülfiyə xanımla onun arasında bir, necə deyim, əyrici bir münasibət olsun. Xoş gəlmiş. Xoş gəlmişsiniz. Çox sağ, xoş günümüzə gəlir, belə gözəl ad günlərinə gəlir. Qısa konkret, Zülfiyə xanımı çox istəyirəm. İnsaniyyətliyini, sənəti öz yerində, bir də xanımlığını və gözəl anadır. Allah ona can sağlığı versin. Bax, indi siz deyiniz qısa konkret, mən istəyirəm bir dənə qısa konkret sual verim. Sizcə Zülfiyə xanım saç düzümə niyə dəyişmir? Onu elə mənə də deyə bilərsiniz. Elə sizə də verirəm o sual. Amma bugün maşallah çox qəşəng görünür. Xoş gəlmiş Nazirə xanım. Xoş vaxtınız olsun, necəsiniz? Biz yaxşıq, siz yaxşı olasınız. Nazirə xanım, baxın, Zülfiyə xanımın həm ad günü, həm yaradıcılığı ikisi bir yerdədir. Hansı xüsusiyyətini deyə bilərsiniz ki, kaş elə hər kəsdə olardı o xüsusiyyəti? Zülfiyə xanım ancaq özü ilə məşğuldur. Özündən başqa heç kimi müzakirə eləmir, həmişə öz qüsurlar üzərində çalışan insan olub, şəxsən mənə böyük məktəb olub, ən böyük dərdi, ən böyük hobbisi və ən böyük aludəçiliyi problemi avtomobilləridir, bu qədər. Xoş gəlmişsiniz, buyurun Azərbaycan xanım. Salam, əziz tamaşaçılar, bu gözəl gündə hər birinizi xoş gördük. Space televiziyasının efirində ad günü verilişindən bütün Türk dünyasına salamlar olsun deyirik. Mən üzümü tuturam sənət dostlarıma. Bugün mənim ən gözəl günümdür, ən əziz günümdür. Çünki mənim sevdiyim sənət dostlarım yanımdadır. Mən üzümü tutub onlara deyirəm ki, ad dostlar, bacılar, qardaşlar, salam. Bugünkü dəvətə xoş gəlmişsiniz. Qoy sizi oxşasın hər şirin kəlam, bu ellik adətə xoş gəlmişsiniz. Vətən oğulları, vətən qızları, elimin, yurdumun sərvinazları, könüllər təması, yer ulduzları, bu şana şöhrətə xoş gəlmişsiniz. Azaflı Mikail heyranınızdır. Məclisləri sizin dövranınızdır, bu aşıq ürəyim qurbanınızdır, bu saza, söhbətə xoş gəlmişsiniz, bugünkü dəvətə xoş gəlmişsiniz. Bir daha əzizlərim, xoş gəlmişsiniz. Mən istəyirəm ki, ilk mahnı çələngi elə mənim özümdən gəlsin sözləri. Heybət Şikarova musiqisi isə mənə aid olan
mübarək mahnısından başlayıram. Çünki Heybət Şükarov bu mahnını elə Həcər qeyrətli, Nigar qeyrətli xanımlar üçün yazıbdı. Mən də buradakı xanımlara həzr edirəm.
Var olun. Ay Allah, bugün mənim nə gözəl günümdür, valla. İnanın ki, əslində mən ad günü keçirtməyi xoşlamıram. Amma inanın ki, bax, sizin kimi gözəl dostları görəndə, sizin kimi gözəl sənətkarları görəndə, elə istəyirəm ki, gündə ad günü keçirəm. Allah sizləri qorusun, Allah sizləri var eləsin. İnanın ki, bugün mənim həqiqətən də, həqiqətən sevincimin həddi-hüdudu yoxdur. Demək, mən uşaqlıqda, hələ sənətə təzə-təzə başlayanda, hərdən atam mənə deyərdi ki, rəhməti Allah hamının ölənlərinə rəhmət eləsin, qalanlara can sağlığı. Deyirdi ki, mən qızımla fəxr eləyirəm, elə bir söz deyirdi. Mən deyirdim ki, bir dəfə dedim ki, ay ata, niyə elə deyirsən ki, də? Mən də uşaq idim, 13-14 yaşlarım var idi. Deyirdim ki, niyə elə deyirsən? Deyirdi ki, böyüyəndə başa düşərsən. Mən bilmirdim ki, niyə elə deyir. Amma indi başa düşürəm ki, onu doğrudan da əgər mənim bugün sizin kimi dəyərli dostlarım varsa, sizin kimi gözəl sənət adamlarının əhatəsindəyəmsə, deməli, onda atam düz deyirmiş ki, məndən fəxr eləmək olarmış. Allah sizləri qorusun. Allah məni sizlərin, sizləri də mənim əhatəmdən əysi eləməsin. Var olasınız, əzizlərim. Mən istəyirəm ilk nəğmə çələngi. Bizim dəyərli sənətkarımız, onun həmişə səsi gələndə, mən özüm şəxsən o insanın pərəstişkarıyam, çox sevirəm o insanı, onun səsinin, avazının vurğunuyam. Ümumiyyətlə, bugün burada olan hər kəsi mən çox sevirəm, çünki hamının səsi, avazı mənə o qədər doğma, o qədər əzizdir ki, mən ona görə də demişəm ki, məhz bu insanlar olsun mənim yanımda. Respublikanın əməkdar artisti Elnarə Abdullayevanı salamlayaq. Xoş gəlmişsən, əzizim. Xoş gördük. Mən dönə-dönə Zülfiyə xanım sizi təbrik edirəm. Çox sağ olun. Mənə bayaqları soruşdular ki, sizə hansı, yəni o keyfiyyətləri görmüşəm ki, yəni siz mənə deyən kimi mən gəlmişəm, aşağıda mənə sual verirlər. Deyirəm, Zülfiyə xanım elə bir insandır ki, elə bir keyfiyyətlə insandır, gözəl anadır, tərbiyyəsi yerində, qabiliyyəti, mərifəti yerində. Yəni, bizim borcumuzdur bir-birimizə hörmət eləmək və mən sevə-sevə öz mənəviyyətini qoruyub saxlayan insanları mən sevə-sevə daha gözəl xidmət eləməyə xoşlayıram. Və mən Mona, siz deyirsə Allah rəhmət eləsin öyrənlərinizə, sizinlə fəxr edirlər. Biz burada nə qədər sənətkarlar var, sənətçilər var, yəni şairələr var. Biz hamımız sizinlə fəxr edirik. Siz yaradıcı sənətkarsınız. Dağ daşına
olun. Aziz tamaşaçılar, deyirəm ki, Elnara xanımın bu gözəl ifasından sonra İlham Aslanbəylinin saz sinəsində bu meydana gəlməyinin başqa aləmi var. İlham bəy, xoş gəlib, səfa gətirmişsən. Sağ ol, hoş gördük. Təbrik edirəm, can sağlığı, uzun ömür arzulayıram. Sənə nə hədiyə eləsək də, sənin sənətin yanında, sənin qarşısında ən gözəl hədiyyədir. O dəyəri o verməyəcək. Və mən sənə can sağlığı, uzun ömür arzulayıram. Zülfiyənin yaradıcılığından söhbət düşdü. Qısa bir məqam deyəcəm. Günlərin bir gün bir toy şənliyindəyəm. Deməli, mən oxuyuram, bu məqamda Zülfiyə qapıdan çəhəri girdi. Qapıdan çəhəri girəndə elə başladım o tayda, yarım qalıb, yazım, baharım qalıb bunu oxumağa. Zülfiyə gəldi gülə-gülə, ay, sən sağ ol, dedi, mən onu oxumağa çağırmışdılar da buraya. Bir qram qaş-qabaq eləmədi ki, bu mahnı mən oxumuşam, mənim mahnımdır. Sən niyə oxuyursan? Zülfiyə, sənə təbrik edirəm. Təşəkkürlər, qardaş. Yaxşı söz nə sənin, nə də mənimdir, bacarıq yerində. Bu böyüklük həmişə səndən olsun, bu ucalıq həmişə səndən olsun, eşqin, təbin həmişə var olsun, sağlasın. Sən elə gözəlsən, elə bil sənə Allahın ən gözəl illəri dəyib. Gözünə Xəzərin suları düşüb, saçına Bakının yerləri dəyib. Sanki dağ çaysan, coşub daşmısan, daşıb ürəklərin üstdən aşmısan, elə bil üfüqdə qucaqlaşmısan, üzünə günəşin telləri dəyib. Dayanıb həsətlə baxır gül sənə, min tərif desəm də azdır dil sənə. Sən elə gözəlsən, elə bil sənə. Sən elə şirinsən, elə bil sənə. Nə vaxtsa anamın əlləri dəyir. Eşq olsun Nazilə Səfər.
Tamaşaçılar verilişimiz devam edir. İndi isə illərin sənətkarı, xalqımızın sevilən, seçilən sənətkarı, Respublikanın əməkdar artisti Ruhəngiz xanım Musəvi buyursun. Mən sizi ürəkdən təbrik edirəm. Çox sağ olun Ruhəngiz. Mən sizi çox istəyirəm. Həqiqi, səmimi sözümdür bilir. Siz də elə insansınız. Onu ilə belə neçə günləri ad günləri keçirəsiniz. Allah övladınızda xoşbaxt edəsin. Təşəkkür edirəm. Çox sağ olun, var olun.
Bəli, əzizlərim, biz reklamdan qayıtdıq. İndi isə növbəti mahnı təbriki kimdən gələcək? Mən o xanımı həddindən artıq çox istəyirəm. Onun həm səmimiyyəti, həm sənəti hamıya gözəl məlumdur. Siz də o xanımı çox istəyirsiniz. O xanımın səsində ana laylası var. O qədər o xanımın səsi mənə doğma, o qədər əzizdir ki, mənə həmişə keçmişi xatırladır. Mən o xanımın səsinə qulaq asanda hərdən də inanın ki, kövrəlirəm. Mənim çox sevdiyim gözəl sənətkarımız, Respublikanın əməkdar artisti Almaz xanım Orucova buyursun. Çox sağ olun. Almaz xanım, buyurun meydana. Zülfiyyə xanım, əzizimiz, canımız Zülfiyyə xanım. Bu əziz gündə, özəl gününüzdə mən də bu gözəl təbriklərə qoşuluram. Mən inanmıram ki, nə sənətdə, nə xalq içərisində sizi sevməyən olsun. Çünki sənətdə öz möhrünüz, öz ifanız, öz şirinliyiniz olan yaradıcı bir sənətkarsınız. Xanımlığınız da ki, inanın ki, Allah həmişə belə gözəl etsin, belə gözəl qalasınız. Elə hər ildə, bax belə bu sənət dostlarımızla birlikdə sizin ətrafınızda olar. Təşəkkür edirəm. Dertlerimi sana danışsam, neylersen gören neylersen. Yüreğimi sana açsam, dertlerimi sana danışsam, neylersen gören neylersen. Yarama ben hem istesem, senden imdat dilesem, neylersen gören neylersen. Neyler sen gören neyler sen. Sensiz ölürüm desem, sana sevinem desem, seni sevirem desem, neyler sen gören neyler sen. Sensiz ölürüm desem, seni sevirem desem, sana sevinem desem, neyler sen gören. Qarşını kəsib ağlasam, qapını döyüb yalvarsam, neylərsən görən neylərsən. Qarşını kəsib ağlasam, qapını döyüb yalvarsam, neylərsən görən neylərsən. Yarama mən həm istəsəm, səndən imdad diləsəm, neylərsən görən neylərsən. Səndən imdad diləsəm, neylərsən görən neylərsən. Sənsiz olaram desəm, sənə sənirəm desəm, səni sevirəm desəm, neylərsən görən neylərsən. Sənsiz olaram desəm, səni sevirəm desəm, sənə sənirəm desəm, neylərsən görən neylərsən.
Sənə ürəyim demirəm, o bir gün dayanacaq. Sənə dünyam deyirəm, əbədilik qalacaq. Mənim gözəl bacım, gözəl şairə dostum, Pərvanə xanım Zəngəzurluya söz vermək istəyirəm. Yəqin ki, poeziyanın məqamıdır, əzizlərim. Pərvanə xanım, onu da qeyd edeyim ki, Aşıq Pəri İncilərinin rəhbəridir. Xoş gəlib, səfa gətirib. Səni bugünkü ad günün münasibəti ilə ürəkdən təbrik edirəm. Çox sağ olun. Sənə ən gözəl nə varsa hamısı layiqdir. Deyirəm, həyatın varlığın sən duya-duya. Bir gözəl səhərdə gəldin dünyaya. Görənlər bənzətdi ulduza aya. Yanında yalandı gül çiçək sənin. Zülfiyə, ad günün mübarək sənin. Və elə səhər-səhər yazdığım bir neçə misranı burada səsləndirim sənin şərəfinə. Dillərdə dolaşır şöhrəti şanı. Çoxuna örnəkdir ədəb ərkanı. Telli sazdır təhcə dini imanı. Eldən ilham alır elin səsidir. Zülfiyə sənətin divanəsidir. Məclisə gələndə ədəbin bilər. Nə yersiz danışar, nə yersiz gülər. Dost çətinə düşsə hayına gələr. Dilində hər zaman can kəlməsidir. Zülfiyə sənətin divanəsidir. El oba bu qızın özünü sevdi. Şəkər söhbətinin sözünü sevdi. Pərvanə də telli sazını sevdi. Dostluqda sədaqət nişanəsidir. Zülfiyə sənətin divanəsidir. Zülfiyə sənətin divanəsidir. Bir daha təbrik edirəm. Çox sağ olun Pərvanə xanım. Respublikanın əməkdar artisti Səbuhi İbayev buyursun səhnəmizə. Çox sağ olun, təşəkkür edirəm. Xoş gəlmişsən. Bütün qonaqları salamlayıram, sənətkarları salamlayıram. Zülfiyə xanım, sizi təbrik edirəm. Siz bizim çox gözəl saçsız sənətinin gözəl nümayəndəsiniz. Əsrlərdən süzüb gələn sənətin layiqli nümayəndəsiniz. Zülfiyə xanım deyəndə hamı sizi bilir saz sənətində. Təbrik edirəm sizə. Sağ olun. Xoşbəxtli yarım. Mənim ən çox dayağım daha çox olub, nəinki mani olanım. Dayaq olanlara dərin təşəkkür edirəm.
Təşəkkür edirəm. Yazın səsimizi, asas yazanlar bir gün bunu sizdən istəyəcəklər. Vaxt olub dünyadan biz köç edəndə yazılmış səsləri bəstəyəcəklər. Yazın dediyimiz hər bir misranı, duyun çaldığımız gözəl havanı, göylərdən gələndə ölüm fərmanı aşağı. Səsini kəs deyəcəklər. Sazın ətrafında aşıq can verir. Aşığın özü də saza can verir. Nazilə can alır, aşıq can verir. Bu eşqi aləmdə izləyəcəklər. Yazın səsimizi, asəs yazanlar. Bir gün bunu sizdən istəyəcəklər. Bu gözəl sözlərin müəllifi Nazilə xanım Səfərli buyursun. Uzun yollar qət edərəm, dursa belə yol gözümə. Əmanət etmərəm səni sağ gözümdən sol gözümə. Harda bir bəyzadə görsən, eşqə düşərsə, yolçudur. Aləmin mənə borcu var, canım da sənə borçludur. Yaşadığın hər an gözəl, sevinç nədir, kədər nədir, əllərindən içirəmsə. Şərbət nədir, zəhər nədir, doğum günü mübarək olsun. Gözüm dəyən kimi hilal qaşına, sanki bahar gəldi ömrün qışına, alov düşdü ürəyimin başına, elə bil ki, gözəllər sultanıdır. Allah, bu ceyran, hara ceyranı? Dərman olar yüz yarası dərinə, zalım qızı yüz bükə yüz bürünə, xanım olmaz hər gözəldən ərinə, tamaşadır, gözəllik seyranıdır. Allah, bu ceyran hara ceyranıdır? Tilsimdir mi sındıra bu, sına bu? Günəşdir mi yandıra bu, yana bu? Çox cavanı salacaqdı qana bu. Göydən enib mələhlərin xanıdır. Allah, bu ceyran, hara ceyranıdır? Qənimidir torpağın, göyün, yerin. Nə möcüzə yaradır Allah, görün. Bəzək vurun, xına qoyun, tel hörün. Qol qaldırın, gözəllik dövranıdır. Allah, bu ceyran, hara ceyranıdır? Tərifin söylərəm mən öyə öyə. Yalvarıram, mənim olasan deyə. Bəlkə sən deyəsən aşıq Zülfiyə. Bu qız hansı bəxtəvərin canıdır? Bu qız hansı bəxtəvərin canıdır? Allah, bu ceyran hara ceyranıdır? Mənim əziz qardaşım, dəyərli qardaşım, Manaf Ağayevin səsinə ehtiyacımız var. Buyursun, əziz qardaşımız. Hər sənətçiyə qismət olmur. Sənət çox çətin sənətdir. Ailəsi yerində olsun, əxlaqı yerində olsun, sənəti yerində olsun. Sən həqiqətən mənim qeyrətli bacımsan. Bu bəs elədir, bildən bu söz. Təbrik edirəm sənə.
Biz reklamdan qayıtdıq. İndi isə kim gəlir səhnəmizə? İllərin sənətkarı.
bütün herkesin əmisi, Respublikanın xalq artisti Teymur əmi gəlir. Əmi, xoş gəlmişsən. Qara gözlü Zülfiyə de görüm kimin yarısa. Gözler vəmin qurban, gözler vəmin qurban. De görüm kimin yarısan, de görüm kimin yarısan. Zülfiyə xanım, Dədə Qorqud'dan bəri, Ağ Aşıq'dan bəri, Aşıq Alı'dan bəri, Ələskər Əmi'dən bəri bu sazı sizlər qoruyub saxlayır. Eşq olsun sizlərimə. Təşəkkür edirəm. Saz və Azərbaycan milli musiqi alətləri qəti qorxusu yoxdur əllərdədir Əmi canım. Odur ki, ürəkdən qızım, sizi təbrik edirəm. Belli mələkmisən, işbəlisən, qəmsəlisən, əmim qızı sayan. Qızıl gülsən, bahar yasan, lalə nərgizli ayımsan, əmim qızı sayan. İnsan həyatda aza qanı olanda hər şey qaydasında gedir. Bunun sirri elə bundadır. Əgər ki, çox onda qəti qorxusu yox, söyləyirsən hələ ki, yox, əmi deyir necə ki, yox. Sevərsənsə, əgər ki, çox onda qəti qorxusu yox. Sən hələ ki yox, əmi deyir necə ki yox. Sevərsənsə əgər ki çox, onda qəti qorxusu yox. Söyləyirsən hələ ki yox, əmi deyir necə ki yox. Sevərsənsə əgər ki çox, onda qəti qorxusu yox. Sən hələ ki yox, əmi deyir necə ki yox. Sevərsənsə əgər ki çox, onda
da qəti qorxusu yox Söyləyirsən hələ ki yox Əmi deyir necə ki yox Sevərsənsə əgər ki çox Onda qəti qorxusu yox Söyləyirsən hələ ki yox Əmi deyir necə ki yox Çox sağ olun. Sağ ol. Allah sizi bizim başımızın üstündən əksik eləməsin. Bu gözəl abu-havadan sonra mən istəyirəm ki, səhnəmizə gənc sənətkarımız olan həm muğamlarımızın, həm təsniflərimizin gözəl ifaçısı, həm də mənim qohumum olan, doğmaca dayımın nəvəsi olan Ayşən xanım Mehdiyevanı salamlayırıq. Xoş gəlib, cəfa gətirib. Mən də bütün istəklərə, arzulara qoşuluram təbii ki. Əsas sizə can sağlığı arz edirəm. İnşallah bundan sonraki ömrünüz elə can sağlığından keçirəsiniz. Təşəkkür edirəm. Çox sağ olun. Yaşlarım yanardan belen Senin gözyaşların yanardan belen Benim gözyaşlarım içime aktım Bir bari gileler döndü bir seler Benim yüreğimden ildırım çaktım Bir bari gileler döndü bir seler Adımın dünyaya gəlişi oldu ki, anana ana adını bəxş edək. Baba kimi sayəsində ən gözəl günlərə qovuşdu. Çox sağ olun, var olun. Allah səsinizə qüvvət versin.
İndi isə həm gözəl mahnıların, həm də biz o xanımı meyxana ustası kimi də tanıyırıq. Çünki hər dəfə onun ifalarına qulaq asanda doğrudan da xüsusən ləzzət almaq olur. Samirə xanım Yusif qızı buyursun. Gözəl Zülfiyəmiz. Zülfiyə xanımın bayağı haqqında o qədər gözəl sözlər deyildi. Yəni o onlardan 10 dəfəsini artıqdır. Mən onun yol yoldaşlığını görmüşəm, tərbiyəsini də görmüşəm. Elhamdülillah, bu xanım doğrudan da xanımlar xanımıdır. Eşk olsun. Ama ben istedim ki, bizi bu araya yığan Puspeys kanalına teşekkür edeyim. Hemçinin de Zülfiye xanımın adından ki, vallahi yaxşı ki bu ad günleri var. Bağdı bu sənətçilər bir yere yığılır. Ve hamımız bir-birimizi görür, ünsiyyətdə oluruq. Hemçinin de xalq da güzel insanları, güzel sənətçilərin hem ad günlərini, həm onların sənəti ilə daha yaxından tanış olur. Çox sağ olsun. Əlbəttə ki, Space şirkəti əlbəttə Vaqif mənim başda olmaqla. Və Zülfiyə xanım, sizə illər insanları yaşdaşdırır, amma siz get-gedə cavanlaşırsınız. İnşallah daha yaxşı, daha yaxşı gözəl ad günlərində hələ qarşıda illər çoxdur. Çox sağ olun. Təbrik edirik nəvənizin ad gününə gələk. Mən özünə minayə dəyər, qaşlarına gözəl minayə dəyər. İl var ay balam, bir günə dəyməz. Belə Zülfiyə xanım, sənin bu ad günün min günə, min ayə dəyər. Aman, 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 eydar ödümün. Qara gözün badamı, anam lay, gülüm lay, səkinə day, qızım lay, lay. Qara gözün badamı, anam lay, gülüm lay, səkinə day, qızım lay, lay. Heyran edir adamı, ey, neyni vay, neyni. Heyran edir adamı, ey, neyni vay, neyni. O qaş göz ki səndə var, anam lay, gülüm lay, səkinə day, qızım lay. Göz ki sende var, anam lay, gülüm lay, Səkinə day, qızım lay, lay. Heyran edir baxanı, ey, neynim, ay, neynim. Heyran edir baxanı, ey, neynim, ay, neynim. Alay, lay, alay, lay, oyna day, qızım lay, lay. Alay, lay, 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 Səkinə day, qızım lay, lay. Səkinə day, qızım lay, lay. Qam istədir damağımız, anam lay, gülüm lay. Səkinə day, qızım lay, lay. Qoşadır eyvanımız, ey, neynim, ay, neynim. Qoşadır eyvanımız, ey, neynim, ay, neynim. Sən oradan çıx, mən buradan, anam lay, gülüm lay. Səkinə day, qızım lay, lay. Sən oradan çıx, mən buradan, anam lay, gülüm lay. Səkinə day, qızım lay, lay.
Mənim əzizlərim, bugün məni təbrikə bir gözəl xanım gəlib. O xanım, mən deyərdim ki, mən o xanımı tanıyandan bəri həm sağlamlığımın keşiyində dayanan bir xanımdır. Həm də mənə həm maddi, həm mənəvi dəstəyi olan bir xanımdır. Mən istəyirəm o xanımı sizə təqdim edeyim. Pakizə xanım Şikarovanı xahiş edirəm. Ürəkdən alqışlayaq. Hoş gəlib, səfa gətirmişsiniz. Mənim canım Zülfiyyə xanım. Bugün bu gözəl məclisdə, bu yaradıcılıq məclisində məni gördüyüvə görə, məni bu gözəl sənətkarların arasında yer verdiyüvə görə minnətdaram, çox sağ olun, çox məmnunam, çox xoşbəxtəm. Zülfiyyə xanım, mən sizi çox istəyirəm. Ta keçmiş gəncli illərimdən, Tibb Universitetinin ikinci kursunda oxuyanda iki dəfə sizi efirdə gördüm. Və o gündən bu günə sizin sənətinizin, şəxsiyyətinizin fanatı, pərəstişkarıyam. Və arxalıcan düşə-düşə gəlib, axır ki, yanınızda yerim oldu və xoşbəxtəm. Zülfiyyə xanım, siz xoşbəxt qadınsınız. Çünki bu yaşda mən sizə demişəm, karifə sənətkar səviyyəsini fəth eləmişsiniz bir sənətkar kimi. Gözəl şairəsiz. Öz şeirlərinizə yazdığınız bəstələrlə bizim qəlbimizdə, ürəyimizdə elə yer tutmuşsunuz ki, çox gözəl yerdir o, sizi çox sevirik. Siz gözəl anasız, bəxtəvər anasız. Ona görə ki, bəxtəvər bir, gözəl bir babə kimi oğlun anasısınız. Yəni, xoşbəxtsiz bir sözlə. Allah səni bəd nəzərdən qorusun. Amin. Çünki əsrarəngiz gözəlliyə maliksiniz. Sağ olun. Bəd nəzərdən qoruyasınız. Minnətdən. Təşəkkür edirəm gəldiyiniz üçün. Çox sağ olun. Mən elə bilirəm ki, Pakizə xanımın bu təbrikindən sonra mənim dəyərli qardaşım, əziz qardaşım, Respublikanın əməkdar artisti, prezident təqaüdçüsü, hər kəsin könlünə öz nəğmələri ilə yol tapan Təyyar Bayramov gəlsin. Əziz qardaşım, xoş gəlmişsiniz. Xoş gördük, Zülfiyyə xanım. Sizi salamlayıram, bütün tamaşaçılarımızı salamlayıram. Və burada Azərbaycan mədəniyyətinə, incəsənətinə xidmət edən gözəl sənətkarlarımızı salamlayıram. Xoş sözlər deyildi. Mən də qoşuluram o sözlərə. Siz bizim xalqımızın dəyərli sənətkarısınız, gözəl sənətkarısınız. Bütün xalqımız sizi sevir. İstər ziyalılarımız, musiqiçilərimiz, bütün hamı sizi sevir. Və sizin sənətinizə görə də mən belə başa düşürəm, hər zamanda bunu eşidirik. Xanım ifaçıların saza gəlməyi o daha üstünlük təşkil edib. Sizin də böyük rolunuz var burada. Mən bir daha təbrik edəcəm sizi. Var olasınız. Var olasınız. Həmzəban olan gecədir
gül mənə bu gecə həm zəban olan gecədir deyib gülüb danışır Mehriban olan gecedir Vefa yere Vefa sayfasını şerh eder gerek o güle Hakiki aşkımıza imtihan olan gecedir ayama Çox sağ ol. Əziz tamaşaçılar, indi isə bayaqdan gözəl bir xanımın ifasını bilirəm ki, gözləyirsiniz. Çünki bu xanım çox pozitiv xanımdır. Bu xanım harada olursa orada sevinç var, demək var, gülmək var, oynamaq var. Gözəllər gözəli. Mənzurə xanım Musayeva. Hoş gəlib, səfa gətirmişsiniz əzizim. Sağ olun, gəlib xanım. Mən də burada sənin yanındayım. Özümü çox xoşbəxt sayıram. Səni təbrik edirəm. Hər zaman elə-belə gözəl olasan. Çox sağ ol. Thank you.
gözlərim bu meydana mən dəvət eləmək istəyirəm. Ozan müsabiqəsinin qalibi olan Avdı Musayev buyursun. Zülfiyyə xanım, mən də bütün tamaşaçılarımızı salamlayıram, sizi təbrik edirəm. Siz doğrudan da xalqımızın, Türk dünyasının gözəl sənətkarısınız. Təşəkkür. O cümlədən də bizim yaxın, yəni şəxsən mənə böyük dəstək olubsunuz. Allah sizi var eləsin, Allah sizin o bir balanızı min butaq eləsin. Təşəkkür. Sağ olun, var olun. Gözəl ifa gəldiniz.
Olsun abla, çok sağ ol, çok var ol. Allah senin səsinə versin. Sağ olun Zülfiyyə xanım. Şeirimiz də Yusif Nəğməkarın idi. Çok güzel. Salamlayırıq elə biz dəyərli şairimizi, dəyərli qardaşımızı. Əzizlərim, burada gözəl bir xanım səhərdən dayanıb. Mən bayaqdan elə düşünürəm ki, bu xanıma meydan verməyin vaxtı gəlib çatıb. Buna al da giysə yaraşır, şal da giysə. Bir gün də qırmızı giyinib. Zülfiyyə xanım, bu gözəl dəvət üçün. Ben buradaki güzel sənətkarlarımızı salamlayıram. Bizə baxan tamaşaçılarımızı salamlayıram. Uzun uzun təbrik demeyeceğim. Çünkü ona hələ qüdrətim yetmez. Buradaki məndən əvvəl çıxış eləyən sənətkarlar da sizə güzel sözler deyib. Bundan sonrakılar da deyəcək. Mən oxuyum. We'll be right back.
Ulduz ulduz sayrışandı, narınç xatından nişandı, ellərə xoş ərmağandı, aşıq pəri inciləri. Aşıq pəri incilərinin gözəl şairələrindən biri də Güllü xanım Tomarlı bugün verilişimizdədir. Xoş gəlib, səfa gətirmişsiniz Güllü xanım. Ana kimi, nənə kimi təksən tək, sağ əlinlə könüllərə sığal çək. Arzum budur 100 yaşına çatasan, ay Zülfiyə, bu ad günün mübarəkdir, mübarək. Təkcə Azərbaycanda yox, bütün Türk dünyasında, Turan ellərində, adı dillərdə dastan olan, adı dillərdə əzbər olan Zülfiyə xanımın səsi gür, sözü nur, oxuduğu hər saz havası bizlərə bir qürurdur. Ona görə də deyirəm Zülfiyə xanım, nə özünüz, nə səsiniz, nə sazınız heç vaxt köşkdən düşməsin və bizləri də köşkdən düşməyə qoymayasan. Sazı bir aləmdir, sözü bir aləm. Telin sığalında birdi Zülfiyə. Sinəsi diləli gövhər mədəni, yaqutdu, əmbərdi, dürdü Zülfiyə. Ağır oturandı, batman gələndi, ustadlığın dəyərini biləndi. Neçələr gəldi, getdi, ələndi, meydanda mərdanə durdu Zülfiyə. Çaldığı saz heç vaxt yolun azmadı, əli əldən, eli eldən üzmədi, bir yalana, bir yanlışa dözmədi, yaşatdı ruhunda yurdu Zülfiyə. Hər havası, havacatı sığaldı, ömrümüzə qismət olan yığvaldı, bir ozamdı, bir dastandı, nağıldı, sildi ürəklərdən dərdi Zülfiyə. Elin hikmətindən yoğrulub gəlib, ruhun yaddaşından çağrılıb gəlib, şair, bəlkə sazdan doğulub gəlib, haqdan göndərilən sirdi Zülfiyə, yaşatdı ruhumda yurdu Zülfiyə. Təbrik edirəm, 100 yaşayasın, sağlam yaşayasın. Çox sağ olun Güllü xanım, çox sağ olun. Əziz tamaşaçılar, mən elə bilirəm ki, elə verilişimizin bu məqamında Qara Zurnanın xüsusi yeri var. Füzuli Turabov buyursun. Çox sağ olun Zülfiyə xanım, mən də sizi təbrik edirəm, 100 yaşayasınız. Bugün bizə hansı? Şirvan Bulağı. Nə gözəl, mənim ən çox sevdiyim musiqilərdən biridir. Şirvan Bulağı gəlsin. Thank you.
Çox sağ ol, var olasan. Və səni müşahidə edən davulda İntiqam Dərziyev. Çox sağ olun, var olun. Allah qolunuza qüvvət versin deyirəm. İndi isə, əzizlərim, təbrik üçün bu musiqili meydanımıza mənim gözəl bacım, sənətkar bacım, illərin sənətkarı deyərdim mən o xanıma da elə. Rəhlə xanım Bəndəliyeva, Respublikanın əməkdar artisti. Çox sağ olun, hamınızı salamlayıram. Səhərdən hamı sənə nələr deyib, hamısı mənim ürəyimdən keçənlərdir. Çox sağ olun. Onu deyərəm ki, sən bütün gənclərə nümunə, həm saz ifaçısı kimi, həm bir ana kimi, həm bir nənə kimi nümunəsən. Allah səni həmişə bir dənə yaradıb, elə bir dənə də olacaqsan. Yəni, bütün qızlarımız sizə baxıb, sazı öyrəniblər, həvəsə gəliblər. Elə bizim ansamblda neçə qızlarımız, Ülviyə qızımız sizdən dərs alıb. Mən sizi bir daha təbrik edirəm. Çox sağ olun, var olun. O Babək var, elə bilə mənim balamdır. Onun tərbiyəsi, o hamısı sizdən əmələ gəlib, sizdən irəli gəlib. Ona görə mən bir daha sizi təbrik edirəm, can sağlarınızı olayıram. Gözəl ana, gözəl anadır, gözəl bir ana laylası. Təşəkkür edirəm, nə gözəl. Aşıq nəğmə oxu mənə bu səhər Sevirək sənətkarı qədir bilənlər Sazımda könlümün telləri dinər, telləri dinər Sazımda könlümün telləri dinər Danışan sazın telsiz olmasın, olmasın Əziyəm gülərsiz aləmdə Ay Zülfiyə bacım bir dənərsiz İlahidən arzu diləyim budur İlahidən arzu diləyim budur Neçə-neçə belə gözəl Yaşlarınızı görəyəsiz Görəyəsiz Həm gözəlsən, həm qəşəksən Bye.
Bəli, əzizlərim, biz reklamlardan qayıtdıq. İndi isə mən istəyirəm ki, musiqili meydanımıza Babəki dəvət eləyəm. Babək, buyursun, Babək. Hər vaxtınız xeyir olsun. Hər kəsi salamlayıram. Anamı təbrik eləyirəm. Bugün, belə deyərdim, anamın günüdür. Onun işığına toplaşan, işığına gələn hər kəsin qarşısında baş əyirəm. Allah sizlərdən razı olsun. Həmişə demişəm, həmişə də deyəcəm, Aşıq Zülfiyə mənə ana olaraq bir başqa, efirdə Aşıq Zülfiyə olaraq bir başqadır. Mənə görə bir əfsanədir, bir tarixdir, bir məktəb yoludur, bir dövrandır. Necə varsa bugünkü gün onun elə qalmasını həmişə Allahdan istəyirəm. Həmişə belə təravətli və gözəl qalmanı arzu eləyirəm. Siz də bir daha sağ olun, var olun ki, belə gözəl sənətkarı, belə gözəl insanı, Aşıq Zülfiyəmizi dəyərləndirirsiniz. Allah hər kəsdən razı olsun. Sağ olun, var olun.
Bir xəbər sana bəxtəvər halımdan. Aləm məni, mən də səni sevirəm. Sən gülürsən, ağlayıram sevdiyim. Sən sevinci, mən də qəmi sevirəm. Aləm məni, mən də səni sevirəm. Çiçəklər açılır yaz həvəsiylə. Ruhum layla tapır şirin səsindən. Əllərin könlümün şah pərdəsində. Sən mizrabı, mən də simi sevirəm. Aləm məni, mən də səni sevirəm. Nə anlattın, nə mətləbi qanım mən. Sənə olan eşqin necə danım mən. Cığat eləm, yan deyirsən yanım mən. Əsli kimi, kərəm kimi sevirəm. Aləm məni, mən də səni sevirəm. Mən də səni sevirəm. Allah and olsun, bütün bax, hamı deyənmərəm, Quran and olsun. Millətin bir xeylisi məni sevir. Tova, mən də səni sevirəm. Canım Zülfiyəm. Çox sağ olun. Səni sevməmək olarmı? Təşəkkür edəməzim. Vallahi Zülfiyən haqqında bayaqdan hər kəs ürəyindən keçəni danışır. Əvvələ bütün televiziya tamaşaçılarını salamlayıram. Buradakı dəyərli sənətkarlarımızı salamlayıram. Çox dəyərli musiqiçilərimizi salamlayıram. Mən Vaqif müəllimə təşəkkür edirəm. Space-in bütün əməkdaşlarına təşəkkür edirəm. Başdan ayağa, ayaqdan başa hər birinə. Ona görə ki, dəyər vermək böyük dəyərdir. Dəyər vermək çox böyük dəyərdir. Və dəyər vermək üçün insan özü o qədər dəyərli olmalıdır ki, hə, Cavanşir müəllim, o qədər dəyərli olmalıdır ki, dəyərliyə dəyər verə bilsin. Bu mənada mən Vaqif müəllimə təşəkkür elədim ki, bizim gözəl xanımımız sənətkar da olmaq olar, tamam aşıq da olmaq olar, nə bilim, şair da olmaq olar, bütün sənət sahiblərinə yiyələnmək olar. Amma bütün bu sənət özlüyündə, sənət içində əsil bir Azərbaycan xanımı kimi qalmaq, özünü sübut etmək, əsil gözəl ana kimi sübut etmək, gözəl sənətkar kimi sübut etmək. Vallah, billah, yəqin ki, hamınız mənlə razısınız, çətindir. Deyir, adındır günəşdə odlanan ocaq, şövqünlən od alsın hər yanan ocaq, ucal da. Yüksəl də itirmə ancaq o saflığın, şərafətin dadını. Hə, Pakizə doktor, ey müqəddəs Azərbaycan qadını, ey müqəddəs Azərbaycan qadını. Zülfiyə, sənə uzun ömür arzuluyuram. Mən bütün sənətkarlara örnək olmaq arzuluyuram. Demirlər ki, yox, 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 aşıq olmasın, nə bilim, sənətkar olmasın. Deyirlər, niyə? O deyil, Zülfiyə də var, aşıq Zülfiyə kimi. Qoy qızım aşıq olsun, amma Zülfiyə kimi aşıq olsun. Mən bunu arzuluyuram, bunu arzuluyuram. Məmməd Araz dünyası Arazın otayında. Şəhriyarın dünyası Arazın otayında. Füzulinin dünyası hələ eşqin hayında. Deyirlər, dünya birdir. Dünyanın tayı mı var? Herkesin öz dünyası. Dünyanın sayı mı var? İki cihanı canda bir eyledi Nesimi. Zalim dar ağacını pir eyledi Nesimi. Enelhek kelmesini sir eyledi Nesimi. Dar ağacı önünde şems ölüme can dedi. Ənəl həq deyən kəsə Qadir-i Sübhan dedi. İskəndərin gözündə əbədi can göründü. Məhəmməd Şah Qacarın gözündə qan göründü. Sonunda nə İskəndər, nə Süleyman göründü. Bəndəyə şahlıq edən yaradana qul oldu. İnsanlıq bir, din ayrı, 72 din oldu. Cansız yanan bir şamın canlı dünyasına bax. En yumuşak bir yüreğin
qanlı dünyasına bax, ilahi. Təmənnasız arının şanlı dünyasına bax. Bu dünyalar təzadlı, bu təzadlar zəruri. Bu zərurət dəyişmir, sirdir yerin məhvəri. Düz ürəkli dəvənin hürgücü var, əyridir. Könüllər var, adidir, Zülfiyə xanım. Amma könüllər var, qeyridir. Yer adamı ayrıdır, göy adamı ayrıdır. Təsəvvür, xəyal, xülya, var həqiqət dünyası. Musiqi, rəssam, həkim, var şeiriyyət. Dörd kitab nazil etdi bəndəsinə yaradan. Oxu, çıxat el öyrən, köməyin olsun Quran. Bu dünyanın səvabı o dünyaya ərmağan. Dünyaların dünyası ahirət dünyasıdır. Nəsib olsa hər kəsə o cənnət dünyasıdır. Bu dünyada qazandığı cənnət dünyanı təbrik edirəm. Yaşa, min yaşa, min yaşa. Ah o gözünü gördüm. Çəmən
çəkdi zəmanə, başlandı gözəl nəğmə, xoş ahəngi təranə. Yandım mən aman yan, yandım mən aman yan, qaşlar kaman yar, ey ruh rəvan yar, zülmündən usan yar. Təlaqına peyğəmbərinə tarlına qurban, 14 gecəlik ay kimi rüxsarına qurban. Bala bala ay can, deysən sevmirəm çəkil yolumdan. Keçən il bəs mənə dilliyə verdin, keçən il bəs mənə dilliyə verdin. İlk bahar çağında çıxıb qarşıma, İlk bahar çağında çıxıb qarşıma, güllü bahçanızda güllüyə verdin. Oxu könlümün can kitabını, qırma ürəyimin qırma safını, qırma ürəyimin qırma safını. Bir zaman üzümə aç bu qapını, bir zaman üzümə açım qapını. Güllü bahçanızda yol niyə verdi, güllü bahçanızda yol niyə verdi. Deyir, kız gəlin həyanı anadan alır. Pozulmaz boyanı anadan alır. Günəş də ziyanı anadan alır. Həyatın mənası anadır ana, həyatın nəşəsi anadır ana. Aşıq Zülfiyə həm gözəl anadır. Birinci növbədə qadına uğur gətirən onun əxlaqıdır. Onun gülüşüdür, yerişidir, duruşudur, ağlamağıdır, gülməyidir. Bax, qadını xanım eləyən attributlardan ən əsası bunlardır. Onlar da bizim bacımızda var. Öpürəm əllərinizdən. Sağ olun. Var olun. Babək var olun. We'll be right back.
Eşk olsun, eşk olsun bizim bu gözəl rəqs qrupuna. İndi isə istəyirəm ki, əzizlərim, bayaqdan o xanım elə də sakit dayanıb ki, elə sakit dayanıb. Amma bir misal var, deyirlər ki, bax balaca boyu var, dam dolusu toyu var. Onun boyu balaca olsa da, Almaz xanım, mən təbii ki, bu bir zarafatdır, Sevinç xanım. Elə bir geniş ürəyi var ki, elə bir böyük ürəyi var ki, mən Sevinç xanımı lap, demək olar ki, lap gənc yaşlarımdan tanıyıram. Gənc illərimizin, uşaqlıq illərimin dostudur Sevinç xanım. Mən o insanı çox gözəl bir ana kimi, çox gözəl bir xanım kimi, çox səmimi bir insan kimi tanıyıram. Təşəkkür edirəm. Burada gözəl sözlər deyildi. Sənətkarlarımızı salamlayıram. Cavanşir müəllim elə danışdı ki, yəni tamamilə ondan sonra danışmaq biraz da artıq çıxardı. Amma Zülfiyyə xanımdan biz indinin dostu, rəfiqəsi deyirik. Zülfiyyə xanımdan illərin, özü dediyi kimi, illərin dostluğu var bizim aramızda. O çörək kəsmişik. Və mən Zülfiyyə xanımın haqqında bir dənə onu deyə bilərəm ki, sənətkar da olmaq asatdır, alim olmaq asatdır. Şəxsiyyət olmaq bu hər qadına, hər kişiyə nəsib olan bir işdir. Və mən bunun üçün sənə təşəkkür edirəm ki, sən o sənətdə o şəxsiyyətini qoruyub saxlamışsan. Oh,
bilirlər ki, bugün məni təbrik üçün bir dəyərli qardaşımız da təbrikə gəlib. Xoş gəlib, səfa gətirmişsiniz, buyur, əziz qardaşım. Sizin ad gününü eşirib gəlmişəm. Çox sağ olun, var olun. Görürəm, hamı Azərbaycan. İnanın, mənim üçün də xoş oldu. Mən də adi bir İtalya mahnı soxayım da sizin üçün qoyum.
çəkən və hər zaman həm bir dost kimi, həm bir qardaş kimi, həm bir sənət adamları kimi hər dəfə mənim əhal edirmək istəyirəm. Və təbii ki, bədii rəhbər Habil Şınıqlını mən salamlayıram. Gəlin, alqışlayaq gözəl ansamblı. Bizim ansambl üçün də bugün çox dəyərli, çox möhtəşəm bir gündür. Çünki bizim əzizimiz olan, bir söz deyim ki, kimi soruşsaq, kimdən soruşsaq, hamı deyəcək ki, məni qədər Zülfiyyə xanımı çox istəyən yoxdur. Kimdən, amma inanın ki, bizi qədər sizi çox istəyən yoxdur. Bunu biləsiniz. Çünki siz bizim əzizimiz, siz bizim artıq doğmamız çox gözəl bir bacımızsınız. Və ansamblın adından təbrik edirəm xanlar qardaşımızın Nizaminin, Vüqarın, Farizin, Füzulinin, İntiqamın. Allah sizi həməşə necə var elə o formu da həyatı yaşayasınız. Sizə o qədər sözlər var ki, amma o qədər gözəl sözlər də dedilər ki, adam sözü tapa bilmir. Təbrik edirəm. Həmişə ətrafınızdayıq, həmişə qullunuzdayıq. Allah sizi var eləsin. Sizdən bir xahiş eləyəcəm. Sizin gözəl bir musiqiniz var. Onsuz da tamaşaçılarımız sizi gözəl tanıyır. Şınıq tərənələrinin, Habil incilərinin ifaçısı kimi sizi gözəl tanıyırlar. Mən istəyərdim ki, elə o Habil inciləri bugün burada mənim ad günümdə səslənsin. Mən onu rəqs eləmək istəyirəm dostlarımla birgə.
Aziz dostlar, bugün mən sənət dostlarımın arasında bir gözəl simanı da görürəm ki, bayaqdan görürəm, oynayanlara qoşulub oynayır, oxuyanlara qoşulub oxuyur. Mən çox sevindim ki, bəs elə bu dəyərli qardaşımız da məni bugün təbrikə gəlib. Niyazi Musayeva alqışlayaq ürəkdən. Dəvət edək bu gözəl meydana. Gözəl, bugün çox əlamətdar bir gündür. Mən sizi səmimiyyətdən təbrik edirəm, sizlərə can saldırıram. Sizlərə bu yaradıcılığınızda daha da böyük uğurlar arzulayıram. Çox sağ olun. Bir daha təbrik edirəm. Sağ olun. Sağ olun. Sağ olun. İsə bizim musiqili meydana təbrik üçün mənim əziz qardaşım, dəyərli qardaşım Vaqif Şixaliyev buyursun. Alqışlayaq əzizlərim. Təşəkkür edirəm Zülfiyə xanım, var olun. Mən də öz növbəmdə Space televiziya tamaşaçılarını salamlayıram burada. Toplaşan gözəl müğənniləri, aşıqları salamlayıram, rəqqasları salamlayıram və bizim dəyərli musiqiləri salamlayıram. Mən sizə
ancaq və ancaq möhkəm can sağlığı arzulayıram. Mən sizə, sənətinizə, özünüzə çox böyük hörmətim var. Allah sizi var eləsin. Həmişə ayaqda olun, belə gözəl olun. Yaradın. Eşq olsun sizə. Və oxuyacağım Nazlı Mələk. Gözləri ceyran, oldum o qara gözlərə heyran. Ey nazlı mələk gözləri ceyran, oldum o qara gözlərə heyran. Öldürdü məni həsrəti hicran. Ey nazlı mələk gözləri ceyran, oldum o qara gözlərə heyran. Ey nazlı mələk gözləri ceyran, oldum o qara gözlərə heyran. Eşqim sənə əsir olub bilirsən özün, bir yollarıma nur çək. Mən özümə də, məni sevən dostlarıma da arzulayıram ki, onlar heç zaman şeytanın şərinə, fitnəsinə, belinə tuş gəlməsinlər. Allah onları da, məni də şeytanın şərindən, fitnəsindən, belindən uzaq tutsun inşallah. Allah mənim gözəl dostlarım əhatəsindən təsir eləməsin. Oldum o qara gözlərə heyran. Gözləri ceyran, oldum o qara gözlərə heyran. Ey nazlı mələk gözləri ceyran, oldum o qara gözlərə heyran. Öldürdü məni həsrəti hicran. Ey nazlı mələk gözləri ceyran, oldum o qara gözlərə heyran. Ey nazlı mələk gözləri ceyran, oldum o qara gözlərə heyran. Eşqim sənə əsir olub bilirsən özün, bir yollarıma nur çinə qoyulsun yüzüm. Mən bu ayrılığa gülüm necə dözüm, mən bu ayrılığa gülüm necə dözüm. Yar bu qəlbimə məlhəmdi bir şirin sözüm, yar bu qəlbimə məlhəmdi bir şirin sözüm. Ey nazlı mələk gözləri ceyran, oldum o qara gözlərə heyran. Ey nazlı mələk gözləri ceyran, oldum o qara gözlərə heyran. Seviyorum seni ben, daha başta ne diyeyim, ne diyeyim, ne diyeyim, daha ne
boş ne deyim, sevirim seni ben, daha başka ne deyim. Ey nazlı melek gözleri ceylan, oldum o kara gözlere heyran. Ey nazlı melek gözleri ceylan, oldum o kara gözlere heyran. Öldürdü beni hasreti hicran. Ey nazlı melek gözleri ceylan, oldum o kara gözlere heyran. Ey nazlı melek gözleri ceylan, oldum o kara gözlere heyran. Eşk olsun, eşk olsun. Teşekkürler, eşk olsun. Çok sağ olun. Çok sağ ol Vagif, teşekkür ederim geldiğin için. Var olasan. İndi ise azizlerim bu musiqili meydana mən dəvət eləmək istəyirəm kimi. Həm o insan, o sənətkar, həm Türk mahallarının gözəl ifaçısıdır. Həm aşıq mahallarının gözəl ifaçısıdır, həm də xalq mahallarının. İlham Əskəroğlu buyursun bu meydana. Alqışlayaq azizlerim. Hoş gəlib, səfa gətirmişsin. Çok sağ olun Zülfiyyə xanım. Sizin bu gecənizdə, ad gününüzdə iştirak etmək mənim üçün çok hoşdur. Çünkü özümüz də o uşaqlığımızı, bax, o sizin o kəndiniz, kəsəyiniz, hamısı gözümün qabağındadır. Qoy sizə uğurlar, müvəffəqiyyətlər, gələcəyiniz daha da parlaq olsun, uğurlu olsun və sənətçi dostlarımızla bərabər hər bir arzunuzun həyata keçməsini arzulayıram. Mən istəyirəm bir lirik bir mahnı oxuyum. Çünki bugün vokal mahnısından mən bura qonaq gəlmişəm. Hoş gəlmişsən. Sağ olun. Musiqisi Sevinç Tofiq qızı, sözləri gözəl millət vəkilimiz Qənirə Paşayevanın sözləridir. Buradan da salamlayaq və o mahnı sizlər üçün əmanət edirəm. Mən elə bilirdim talipayım san, Tanrının yazdığı alın yazım san. Sevgi kısmetim sen, ömür yarım san. Biz neden ayrıldık söyle sevgilim, de neden ayrıldık söyle sevgilim. Sen mensiz, mensiz yaşamazsan, ölersen mensiz. Şiirinde, nağmende susacak mensiz. Nice yaşıyorsan mensiz sevgilim. Söyle hoşbeksen mi mensiz sevgilim. Birisi sen, sen o değilsen. Gözün başka göze bakandan beri bakışlar değişip benim değilsen. Eline başka el dokunup diye yaman değişmişsen benim değilsen. Gerçek değilsen, başka birisi sen, sen o değilsen. Sen benim sevdiğim yarım değilsen. Ben hayal sevmişim, gerçek değilsen, başka birisi sen, başka birisi sen, sen o değilsen. Sen benim sevdiğim, sen benim sevdiğim yarım değilsen. Sen benim sevdiğim yarım değilsen. Oh,
tamaşaçılar, biz artık istesek de, istemesek de zaman öz sözünü deyir. Hiç bilmirik ki, bu kadar zaman ne vaxt geldi ki, işte, hiç özümüz de bilmedik. Ama ne de olsa, vaxt zaman tabii ki öz sözünü deyir. Artık verilişimizin sonuna yakınlaşırıq. Bugün burada ifa olunan mahnılarla az da olsa sizin könlünüzdə yol tapa bildiksə özümüzü nə xoşbəxt hesab eləyərik. Sizlərə əmin-amanlıq arzulayıram, əzizlərim. Xalqımıza əmin-amanlıq arzulayıram. Bizə baxan gözləriniz daima nurlu olsun. Space televiziyası var olsun. Az kek şirniyyat evi bugün bizim üçün gözəl bir tort ərmağan eləyiblər. İndi isə Babəklə məndən gələn bir duet səslənəcək, sözləri və musiqisi mənə aid olan Unutmadıq adlı bir duetimiz səslənəcək. Mən Allahdan arzu edirəm ki, nə siz bizi unudun, nə də biz sizi. Sonda isə Azəri Ateşi Rəqs qrupunun yenə də ifası gələcək. Elə tortumuzu da onda təqdim edəcəyik. Bununla da deyirik ki, sağ olun, salamat qalın. Gəlsin musiqimiz. Teşekkür ederim.
edirəm Space Televiziyasının rəhbəri başda olmaqla bütün əməkdaşlara dərin təşəkkürümü bildirirəm. Sağ olun, var olun ki, sənət adamlarına belə dəyər verirsiniz. Həmişə dəyərli olun. Allah sizləri qorusun.